Qazaxıstanda erməniləri vahiməyə salan görüntülər adından belə qorxuya düşdülər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qazaxıstanın paytaxtı Nursultan şəhərində çəkilən bir sıra fotolar sosial şəbəkənin erməni segmentində qorxuyla qarşılanıb. Konkret Az xəbər verir ki, hazırda şəhərlə bağlı əsas gündəm etiraz aksiyaları olsa da, ermənilər bu məqamda özləri üçün daha dəhşətli hesab etdikləri faktlarla üzləşiblər. Belə ki, erməniləri dəhşətə salan şəhərdə Turan adını daşıyan universitet içməli su markası və prospektin olmasıdır. Müvafiq fotoları paylaşan ermənilər bunu özləri üçün təhlükə olaraq gördüklərini qeyd ediblər. Turan ideyası ermənilərin hər zaman qorxulu yuxusu olub. Qazaxıstanda çəkilən fotoları ermənilərin reaksiyası isə onların hətta bu sözün varlığından belə dəhşətə düşdüklərini sübut edir. Etirazçılar Tokayevin iqamətgahını od vurdular. Bir neçə min etirazçı Prezident Qasım Jomart Tokayevin Almatıdakı iqamətgahına soxulmağa cəhd edir. Axaraz xəbər verir ki, bu barədə Qazaxıstan mətbuatı məlumat yayıb. Aksiya iştirakçılarının bir qismi meriyə binası yaxınlığındakı kütlədən ayrılaraq Prezident iqamətgahına gedib. Ətrafda hər şey tüstülənir, səs qumbaralarının partlayışı və ateş səsləri eşidilir məlumatda bildirilir. Etirazçılar Qazaxıstan Prezidenti Qasım Jomart Tokayevin Almatıdakı iqamətgahına od vurublar. Qeyd edək ki, Qazaxıstanda qaz tariflərinin artmasına etiraz olaraq başlayan aksiyalar 2 gündür davam edir. Ermənilərlə iş bitməyib, bizə sülh sazişi lazım deyil. Prezident İlham Əliyev 44 günlük savaşdakı qələbədən sonra münaqişənin artıq bitdiyini elan etdi və sülh sazişi bağlanması təklifini irəli sürdü. Bu saziş təklifi nə məqsədlə verilib, dövlətin siyasəti necədir, hansı hədəflər var, bütün bunlar ayrı söhbətin mövzusudur. Ancaq maraqlıdır ki, Azərbaycanda bütün siyasi qurumlar da böyük həvəslə sülh sazişini dəstəkləyir. Niyə? Yəni biz hamımız bu qədər praqmatik olmuşuq. Heç utopik idealistlərimiz yoxdur. Ermənistanda hakimiyyət də daxil olmaqla sülh sazişi təklifini mümkün qədər yaymağa çalışırlar. Köçəryan və Sərkisyanın timsalında isə buna qarşı qəti şəkildə etirazlar eşidilir, sülh bağlanmasının hazırda Ermənistanın maraqlarına uyğun olmadığı haqda fikirlər irəli sürülür. Qəribə bir paradoksdur. 44 günlük savaşın qalibi kimdir? Niyə yalnız Azərbaycan sülhdən danışmalıdır? Əlbəttə 1988-ci ildən də deyil, 1923-cü ildən başlayan prosesi nəzərə aldıqda. Azərbaycan keçmiş Dağlıq Qarabağın əhəmiyyətli hissəsini ordunun nəzarətinə götürməyi bacarıb, ərazi bütövlüyü ilə bağlı digər məsələləri də sərhədlərin tanınması hesabına həll etmək istəyir. Bu dövlətin hərbi siyasi və strateji siyasəti. Bəs bizə nə gəlib? Fərqli bir məsələ var axı. Ermənistan bu savaşda dünya birliyi tərəfindən tanınan hansı ərazisini itirib? Və yaxud əks sual, Azərbaycan Dünya Birliyi tərəfindən tanınan ərazilərinə nəzarəti tam bərpa edibmi? Hələ də Xankəndi və ətrafındakı 4 rayonun defakto nəzarəti bərpa edə bilməmişik. Hələ də Qazaxın 7 Naxçıvanın bir kəndi işğaldadır. Hələ də Ermənistana müxtəlif illərdə icarəyə verilən otlaq sahələri geri qaytarılmayıb. Hakimiyyət öz konsepsiyasını ortaya qoyub, sərhədlərin tanınması ilə bu problemi çözüləcəyini elan edib. Amma qısa zaman kəsimindən və 30 illik məğlubiyyət sindromundan deyil, 103 illik zamandan baxaq. Bizim Qərbi Zəngəzur, Dərələyəz, Göyçə bölgələrimiz Azərbaycandan qoparılaraq Ermənistana verilib və bunu Sovet İmperiyası edib. Ermənistanın sülh müqaviləsindən və ərazilərin tanınması ilə bağlı tərəddüdlərindən istifadə etməyimizin zərurliyi ilə bağlı səsini qaldıran bir siyasi partiya görünmür. Azərbaycanın sülh müqaviləsi imzalamalı olmadığını Zəngəzurdan Göyçəyə qədər əraziləri geri qaytarmaq üçün hərbi, siyasi və hüquqi addımlar atmalı olduğunu hökumətdən, dövlətdən tələb edən bir radikal ortada yoxdur. Azərbaycanın dövlətin praqmatik və real geosiyasi platformasından kənara çıxan milli idealist strategləri sanki mövcud deyil. Kənardan o təsəvvür yaranır ki, Azərbaycan bütövlükdə sülh tərəfdarıdır, Ermənistanda isə siyasilərin bir çoxu və əhali bundan narazıdır. Bu isə beynəlxalq aləmdə fərqli düşüncələrə səbəb olur, elə rəy yaradır ki, Azərbaycan milli hədəfini artıqlaması ilə nail olduğu üçün xalq bütövlükdə sülh bağlanmasını istəyir, Ermənistanda isə ərazi itkisi baş verdiyindən xalq inad edir. Halbuki Ermənistan ərazisinin 1 santimetrinə də toxunulmayıb. Halbuki Azərbaycan hələ ərazisini tam bərpa etməyib. Konstitusiyamızda nə yazılıb? Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Axıcinin ərazisi isə 114 min küpmiyə yaxın idi və bunun tam 103 min küpmi mübahisəsiz olaraq Azərbaycan ərazisi kimi tanınırdı. Konstitusiyanızdan çıxış edərək mən Ermənistanla tarixi torpaqlarımızın mübahisələndirilməsini və Zəngəzur, Göyçə, Dərələyəz kimi ərazilərimizə iddiamızın hökumət qarşısında qaldırılmasını təklif edirəm. Ermənistan hakimiyyəti, müxalifəti və xalqı, o cümlədən dünya ictimaiyyəti Azərbaycan hakimiyyətinin təklif etdiyi sülhə naz etməyin onlara nələrə başa gələcəyini anlamalıdır. Tarixi ədaləti bərpa etmək üçün Zəngəzura Göyçəyə ordumuz girməlidir, yaxud partizan dəstəsi yaradacaq və s. bu tipli radikal bəyanatlar hanı?
yaxud 1920-ci il 11 yanvarda dünyanın 20 hegemon ölkəsi Xalq Cümhuriyyətini də, Ermənistanı da tanıyıb. Hansı sərhədlərlə, hansı xəritələrlə o sərhədləri gündəmə gətirən bir müxalif varmı? Paris konferansındakı hüquqi sənədləri ortaya qoyub hüquqi dava açmaq üçün mübahisə yaradan niyə bir qurum olmamalıdır? Ümumiyyətlə daha çoxunu niyə istəməməliyik? Yoxsa ermənilər elə düşünür ki, Qarabağla hər şey bitdi. Biz olmuşuq sülh göyərçini qaranquş ermənilər olub şir. Etirazçılar Almatı şəhər meriyasının inzibati binasına basqın ediblər, bina yanır. Tengrinews qısa xəbər verir ki, nümayişçilərin izdihamı Almatı şəhərinin meriyasına basqın edib bina yanır. Sosial şəbəkələrdə Almatı şəhərinin meriyası ərazisində baş verən ixtişaşların görüntüləri lentə alınır. Hadisə şahidlərinin sözlərinə görə izdiham şəhər meriyasına daxil olub binadan qara tüstü görünür. Müxbirlər etirazçıların meriya binasına basqın etməyə başladığı anı lentə almağa müvəffəq olub. Xatırladaq ki, ötən gecə Almatıda ixtişaşlar baş verib. Axşam saat 21.00 radələrində bir neçə min insan küçələrə çıxaraq Respublika meydanına toplaşıb. Daha sonra etirazçılar təhlükəsizlik qüvvələri tərəfindən dağıdılıb. Lakin ixtişaşlar bununla bitməyib, bütün gecə davam edib. Yanvarın 5-i səhər saatlarında şəhərin müxtəlif yerlərində mitinqlər davam edir. Yanvarın 5-də yeni nümayişçilər Almatı arenasının qarşısında toplaşaraq şəhər mərkəzinə doğru hərəkət ediblər. Etirazlar Qazaxıstanın qərbində qaz qiymətlərinin kəskin qalxması fonunda başlayıb. Belə ki, yanvarın 2-də Janauzen və Aktau'da narazı insanlar küçələrə çıxaraq hərəkatı iflic ediblər. Ertəsi gün ölkənin digər şəhərlərinin sakinləri öz hiddətlərini ifadə etməyə başladılar. Yanvarın 4-də Almatıda da nümayişçilərin böyük izdihamı toplaşıb. Daha sonra Tokayev, Mangistau və Almatda fövqəladə vəziyyət elan edib. Bu bölgələrdə də komendant saatı tətbiq olunacaq. Bu ərəfədə Almatı vilayətində fövqəladə vəziyyətin tətbiq olunduğu məlum olub. Dövlət başçısı qeyd edib ki, may qazın bahalaşması ilə bağlı etiraz vəziyyətinə yol verməklə xüsusilə hökumət, xüsusilə Energetika Nazirliyi, o cümlədən Kazmunayqaz və Kazagaz şirkətləri günahkardır. Bu hadisələrdən sonra baş nazir Əsgər Məminin rəhbərlik etdiyi ölkə hökuməti istifa verib. Nursultan Nazarbayev Qazaxıstan Təhlükəsizlik Şurasının sədri vəzifəsindən kənarlaşdırılıb. Qazaxıstanın birinci prezidenti Elbası Nursultan Nazarbayev ölkənin Təhlükəsizlik Şurasının sədri vəzifəsindən kənarlaşdırılıb. Report xəbər verir ki, bunu Qazaxıstan prezidenti Kasım-Jomart Tokayev xalqa müraciətində söyləyib. Bugündən etibarən bu vəzifəni mən tutacağam, o bildirib. Prezident heç bir halda paytaxt Nursultanı tərk etməyəcəyini vurğulayıb, Qazaxıstanda interneti kəsdilər. Qazaxıstanda bütün ölkə üzrə internet verilişi dayandırılıb. Qafqaz İnfo RİA Novosti istinadən xəbər verir ki, bu barədə məlumatı internetin fəaliyyətini təhlil edən Netbolç təşkilatı yayıb. Qazaxıstanın bəzi dövlət orqanlarının xaricdən girişinə məhdudiyyət qoyulub. Həmçinin bir neçə küv orqanının saytına giriş bağlanıb.